Yaxın zamanda Qobustan kəndində yerləşən Palçıq Vulkanları Turizm Kompleksi hər birimizin, eyni zamanda ölkəyə gələn qonaqların ən çox görmək istədikləri bir məkana çevriləcək. Bakıdan cəmi 59 kilometr məsafəni qət edib bu məkana çatmaq mümkündür. Təbii şəraitdə yerin altından çıxır, ətrafda bu cür gözəl mənzərə yaratmaqla müalicəvi əhəmiyyəti də olduqca böyüdü. Söhbət Qobustan kəndi ərazisində yerləşən Qılınc Palçıq Vulkanları ərazisindən gedir. Bundan sonra bu əraziləri ölkəmizə gələn turistlər də rahat şəkildə gəlib görə biləcəklər. Elə dünən ölkə başçısı tərəfindən Palçıq Vulkanları Turizm Kompleksinin təməlinin qoyulması da məhz bu məqsədlərə görə idi. Bir məsələni də diqqətə çatdıraq ki, ümumilikdə Azərbaycan ərazisində 700 Palçıq Vulkanı yerləşir ki, onlardan 350-si aktiv vulkan sayılır. Palçıq vulkanları əsasən Abşeron yarımadası, Şamaxı Qobustan, Cənub-Şərqi Şirvan və Bakı arxipelaqında yerləşir. Elə bu məqamlar nəzərə alınaraq, regionların 2019-2023-cü illərdə Sosial-İqtisadi İnkişafı Dövlət Proqramı çərçivəsində növbəti turizm infrastrukturunun yaradılması layihəsi hazırlanıb. Qılınc Palçıq vulkanlarının yerləşdiyi ərazidə turizm kompleksinin yaradılması üçün də böyük imkanlar var. Belə ki, bu yerlərdən qarşı tərəfdə yerləşən Torağay Palçıq vulkanına da möhtəşəm bir mənzərə açılır və bu məqam da bura gələcək turistlərin xüsusi olaraq diqqətini cəlb eləyəcək. Eyni zamanda kompleks ərazisində 3 müxtəlif vulkan qrupu da var ki, bura gələcək turistlər onların hər birini ayrı-ayrılıqda görüb müşahidə edə biləcəklər. Ümumilikdə 12 hektar ərazisi olan kompleks kvadratikl üçün xüsusi meydançaların yaradılması, burada suvenir dükanlarının yaradılması, eyni zamanda kafelərin və ictimai yaşa məsələlərinin də inşası nəzərdə tutulur. Dövlət Turizm Agentliyinin yanında Qoruqları İdarə Etmə Mərkəzinin direktoru Azadə Hüseynova deyir ki, regionda ilk dəfədir ki, Palçıq vulkanlarının yerləşdiyi ərazidə belə bir turizm kompleksi yaradılır. Kompleksdə turistlərə Palçıq vulkanlarına getmək üçün xüsusi marşrutlar təşkil ediləcək. Növbəti mərhələlərdə qonaqlara Palçıq vulkanlarının müalicəvi əhəmiyyəti barədə də ətraflı məlumat veriləcək. Ölkədə bildiyimiz kimi balneoloji əhəmiyyəti olan digər Palçıq vulkanları da var və müvafiq qurumlarla həmin Palçıq vulkanlarından bura Palçığın daşınması nəzərdə tutulur ki, ilkin olaraq turistlər burada həmin Palçıqla Palçıq vulkanlarının balneoloji xüsusiyyətləri bu kompleksin tərkib hissəsi kimi turistlərə müxtəlif formalarda təqdim ediləcəkdir. Palçıq vulkanları turizm kompleksinin hazırlanması üçün bu yerin seçilməsinin əsas səbəbi isə buranın Qobustan qoruğuna yaxın olmasıdır. Qobustan qoruğu turistlər tərəfindən ən çox ziyarət olunan məkanlar içərisindədir. Bundan başqa Guinness-in rekordlar kitabına düşən Azərbaycanın ən böyük Torağay vulkanı da həmin ərazidə yerləşir. Bu isə turistlərin marağına səbəb olduğundan gələcəkdə turizm kompleksinə üz tutanların daha çox olacağı gözlənilir. Əhməd Məmmədov, Mirrəsul Cəfərov, ATV xəbər.